Her vaktınız hayır olsun Aziz Hanımlar. Endirimin 3. günüydü bugün. Noyabr 10'una kadar endirimlerimiz başlayıp 70%'e kadar. Bugün çok gözlenilen donlar endirime düşür. Təqdim edirəm size. Böyle bir güzel don Marimar markasından. Donumuz 145 manatdan 55 manata endirime düşür. Ve 42-48 ölçü aralığıyla. Daha sonra eyni donun böyle bir güzel boz gümüşü tonda da gördüğümüz kimi 145 manatdan 55 manata endirime düşür. Növbəti donumuz Anna Vera'dan, belə bir lüks markadan 140 manatdan 55 manata belə bir kısa bol biçimde libasımız enir. Daha sonra belə bir gözəl donumuzu sizə təqdim edəməz xanımlar. Donumuz 165 manatdan 75 manata endirime düşür. Növbəti donumuz isə bu modelimizdir. 140 manatdan 55 manata endirime düşür. Eyni modelin bir diğer versiyası da 55 manata endirime düşür. Daha sonra size təqdim edim ikili bir pencereli güzel kokteyl bir don. İşe de giyinmək olar, məclisə de giyinmək olar. Modelimiz 202 manatdır. Real qiyməti 75 manata 30% endirimle təqdim edirik. Növbədə belə bir klasik ofis üslubunda donumuz var. Donumuzun 195 manatdır qiyməti, 85 manata endirime düşür 70%'e kadar endirimle. Zimari brendindən belə bir klasik elegant libasımız 168 manatdan 99 manata 70% endirimlə hardasa 85 manata endirimə düşür. Növbəti modelimizi sizə təqdim edim. Belə bir gözəl Marimardan isti qış donu, son dəb yeni kolleksiya payız qış üçün gələn modellərdir. 165 manatdan 55 manata endirimə düşür. Və bir ədəd deyil. 42'dan 50'ye kadar ölçülerle endirime düşür. Daha sonra bu modelimiz 75 manata endirime düşür. Daha sonra böyle bir donumuz var. Klasik stilde elegant ve çirkin bir libas. Libasımız Birjana markasındandır. 160 manat kıymetidir. Endirime düşür 75 manata hanımlar. Ve ölçüler 42'dan 50'ye kadar. Növbəti modelimiz böyle bir modeldir. Eyni bu modelin qara rəngi də var. Endirimə düşür 65 manata. Növbəti modelimiz isə ən sevilən markadan, ən sevilən modeldir. 250 manatdan 99 manata düşür. Modelimiz 2 rəng seçimi ilədir. 42-50 ölçü aralığında belə bir gözəl trikotaj modeli sizlər üçün endiririk. Növbədə sizlər üçün təqdim edəcəm gənc kolu xanımlarımız üçün belə bir bazda libas. Libasımız Miramia Lux markadan, Lavin'dan 155 manatdan 60 manata endirimə düşür. Daha sonra Piana'dan belə bir gözəlliyimiz var ki, ən sevilən modelimizdir. 99 manata endirimə düşür. Qiymətini sizlər üçün əvvəlki qiyməti səsləndirim. 175 manatıydı. Daha sonra kapriz sevərlər üçün belə bir kapriz böyük ölçülü pambıq libasımız endirimə düşür. Modelimiz kaprizdir və çeşidləri var. Onun diğer bir versiyası budur. Diğer bir versiyası budur. Modellerimiz baxaq qiymətinə 150 manatdan 75 manata endirimə düşür. Daha sonra növbəti stentə keçid alırıq. Endirimlerimiz əziz xanımlar 1-10 noyabr kampaniya başlamışıq. 10 gün davam edəcək. Hal-hazırda 3-cü gününü sizlər üçün təqdim edirəm. Növbəti modellərə keçid alırıq. Baxaq bu sıramızda nələr yer alıb. Ofis üslubunda libas. Az önce təqdim etmiştim diğer sırada bu modeli size. Baxın, bir model təqdim edim size. Anna Vera'dan 55 manata inir, 135 manatdan son iki ədədle. Pencereli, belə bir klasik stilde pencereli modelimiz. Pencereyle beraber, baxın, belə bir ofis üslubu don. İçinde de öz astarından brand məhsullardır. Türkiye'nin lüks marlarıdır. Bahalı giyimleri indiririk bu dəfə sizler için. Modelimiz 250 manatdan 99 manata enir, əziz xanımlar. 99 manata enir. Keçid alırıq növbəti modellere. Belə bir ikili pencereli yenə də bir kompozisiyamız var. Modelimiz 195 manatdan enir 99 manata. Bu modelimizin qəhvəyi rəngi də mövcuddur. İki rəng seçimi ilə butikdə sizlərə təqdim edirəm. Baxın belə, ikisi də xanım xatın xanımlarımız üçün. Burada ikililer təqdim olunacaq. Belə bir modelimi istəyirəm təqdim edim sizə. Mix Gala'dan 250 manatdır. Endirimə düşəcək.
Hardasa 90 manata endirimə düşəcək xanımlar. Daha sonra sizin üçün göstərim bu modelimizi. İsti bir qış libası trikotajdan. Üzərinin jilet qası ilə, jilet ayrıdır bu kule. Mardilux markadır. Qiymət olub 210 manat. Hal-hazırda endirimlə ikili dəstimiz olacaq. Qiyməti 85 manat. Modelimizin ölçüləri 42-dən 50-yə qədərdir xanımlar və əlavə olaraq qara rəngi mövcuddur. Qarası da mövcuddur və keçid alıram növbəti bir model. Belə bir model sizin üçün təqdim edirəm. Modelimizin 225 manat qiymətidir. Endirimli olacaq 95 manat jiletka kurtka ilə. Daha sonra sizlər üçün növbəti bir model təqdim edirəm. Chanel Bukle 300 manatlıq don. Çobahalı bir don 99 manata. Daha sonra sizlər üçün ən sevilən, ən gözəl, ən dəbli bir kompozit samı endirimə salırıq. Bax, bu da 300 manatdır. 99 manata çox gözəldir xanımlar. Həqiqətən gəlməyə, hələsməyə dəyər. Gəlib görüb almağa dəyər bu gözəl kolleksiyanı. Çünki 10 gün, noyabr ayının 10-una qədər belə bir inanılmaz şok endirimlər eləmişik. 250 manatdan xanımlar 80 manata, bax, belə bir real endirimlər. Markalarımızı tanıyan bilir, keyfiyyəti bilən bilir və məhsullarımızı tanıyanlar da məhsulların dəyərli qiymətlərini bilir. O yüzden də bu real endirimlər lüks məhsullar üçün təqdim olunur. Belə bir gözəllik 300 manatdan xanımlar 70% real endirimlə 99 manata İkili bir möhtəşəmdir, çox gözəldir bu da. Və ölçülər var. Yəni bir çoxu bütün ölçülərlədir. Bir qismi isə tək-təkdir. Tez gəlmək lazımdır, tələsmək lazımdır xanımlar. Əldə etmək üçün hər birinizi gözləyirik. Baxın bu gözəlliyə. 300 manatdır. 70% real endirimlə 99 manata. Noyabrın 10-una qədər kampaniyamız davam edir. Bütün məhsullarda endirimlər var və sizlər üçün təqdim edirəm növbəti gözəlliyi. Modelimiz 200 manatdır. Endirimə düşür 200 225 manatdır. Endirimə düşür 70% 75 manata hardasa. Qiyməti bax belə 75 manata ikili. Özünüzə də buradan seçib sevindirə bilərsiniz. Əzizlərinizi də buradan seçib sevindirə bilərsiniz. Poison bütün xanımları sevindirir. Mütləq yoxsa bizdən salın.